Amerika'ya Real'dan bakırsınız. Real TV'nin Amerika bürosu olarak Amerika mətbuatında gündəmində diqqətinizə çatdırmağa davam edirik və geridə qoyduğumuz noyabr ayında ölkə gündəmi kifayət qədər zəngin oldu. İlk öncə Amerika Birləşmiş Ştatları noyabr ayında Azərbaycanla bağlı olan xəbərlərdən başlayacağıq. Belə ki, Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken Azərbaycan Respublikasının prezidenti İlham Əliyevlə telefon bağlantısı baş tutdu. Amerika-Azərbaycan arasında yaranmış gərgin münasibətlərdən danışacağıq. Bununla bağlı bizim bugünkü qonağımız Johns Hopkins Universitetinin politologu Əli Məmmədovdur. Ümumiyyətlə bu prosesin əvvəlindən o görünürdü ki, yəni Qafqazda belə bir inam var idi ki, Amerika Birləşmiş Ştatları həm ən tərəfsiz qala biləcək vasitəçidir, həm də ki ən konkret addımlar ata biləcək vasitəçidir. Düzdür, hələ də bu inan var, amma təbii ki son hadisələrdən sonra bəzi narazılıqlar yaranmağa başlamışdı. Amma onu qeyd etmək lazımdır ki, xüsusilə son ildə Amerika Birləşmiş Ştatları post-sovet məkanında çox aktiv rol oynamağa başlayıbdır. Xüsusilə də Rusiyanın Ukrayna müharibəsində diqqətinin belə deyim yayılmasından yaranan vəziyyətdən irəli gəlir bu. Məsələn, bu il bir neçə ay öncə Prezident Biden ilk dəfə olaraq Mərkəzi Asiya liderləri ilə görüşdü və Cənubi Qafqazda da bu il çox aktiv rol oynayır Amerika Birləşmiş Ştatları sülh prosesində. Və burada da təbii ki əsas səbəb Amerika Birləşmiş Ştatları başa düşür ki, regionda sülh olmasa həm bu Rusiyanın xeyrinə ola biləcək, həm də ki Amerikanın yəni Rusiyaya qarşı olan siyasətini yürüdə bilməyəcək. Eyni zamanda da regionda stabilliyə qarşı bir vəziyyət yaradır. Ona görə də təbii ki mən inanıram ki, Amerika Birləşmiş Ştatları hələ də regionda sülhə maraqlıdır. Və təbii ki sülh üçün də hər iki ölkələrlə də işləməyə lazım olduğunu Amerika Birləşmiş Ştatları başa düşür. Çünki hər hansısa bir ölkə istər Ermənistan, istər Azərbaycan, əgər uzaqlaşdırılsa və ya belə bir şey olsa, bu təbii ki sülhə həm zərər verir, həm də ki digər güclərin müdaxilə eləməsinə səbəb olur. Bu da Amerikanın istəmədiyi bir şeydir. İkinci olaraq ən önəmli hadisə Amerika Birləşmiş Ştatlarının xarici siyasətində bu ay Çin prezidentinin Amerikaya gəlişi oldu. Və bu görüş təbii ki müəyyən qədər təzyiqləri azaltmağa hədəflənmiş bir görüş idi. Xüsusilə də hal-hazırda dünyada bir neçə müharibənin, silahlı münaqişənin baş verdiyi bir dövrdə, təzyiqlərin ən yüksək səviyyədə olduğu dövrdə təbii ki Amerika Birləşmiş Ştatları və Çin belə bir addım atmağa qərar verdilər ki, yəni hər hansısa bir münaqişənin ən azından qarşısı alınsın. Eyni zamanda hər iki ölkə xüsusilə pandemiyadan sonra tam aydın olaraq başa düşdülər ki, artıq ticarət baxımından da ikisi də bir-birindən çox asılıdır. Həm Amerika Çindən, həm Çin Amerikadan. Ona görə də müəyyən qədər yaxınlaşma istəyi var. Bu görüşdə xüsusilə iqlim dəyişikliyi ilə bağlı, süni intellekt ilə bağlı və uçuşların artırılması ilə bağlı müəyyən razılaşmalar əldə olundu. Bunlar yerinə yetirildiyi təqdirdə əlbəttə ki təzyiq müəyyən qədər azala bilər. Eyni zamanda ən önəmlisi hərbi kommunikasiyaların davamı ilə bağlı bir razılaşma əldə olundu ki, hər hansısa bir yanlış anlaşılma səbəbindən bir münaqişə baş verməsin. Amma onu da qeyd etmək lazımdır ki, tarix boyu hər zaman müəyyən bir hegemon gücün qarşısına bir güc çıxanda bu strategik belə deyim rəqabət olubdur. Hər zaman yəni münaqişə olmasa, silahlı münaqişə olmasa da bu olubdur. Ona görə də onu demək lazımdır ki, nə qədər yaxınlaşma da olsa bu görüşdə, təbii ki rəqabət hələ də davam edir və həll olunmamış Tayvan kimi məsələn həll olunmamış məsələlər hələ də qalır. Bundan sonra yaxın şərqə səfərləmirəmsə, Fələstin-İsrail müharibəsi Amerika gündəmində dayanmır, mitinqlər dayanmır bununla bağlı. Təbii ki o da hal-hazırda ən önəmli məsələlərdən biridir gündəmdə. Xüsusilə son ayda demək olar ki Amerikada həm qərar vericilər arasında, həm sadə vətəndaşlar arasında böyük bir fikir ayrılığı yaşanır. Bunun əsas səbəblərindən biri ondan ibarətdir ki böyük bir kütlə buna inanır ki İsrail-Hamas müharibəsi yenidən Amerikanı Orta Şərqə çəkir. Hansı ki Amerika artıq siyasətini çoxdan Orta Şərqdən Çinə doğru yönəltmişdi. Amma yenidən bu Orta Şərqə çəkir və Amerikanın həm resursunu, həm diqqətini bölür. Yəni Ukrayna müharibəsini davam elədiyi bir yerdə və Çinlə bir yerdə bir strateji bir rəqabət davam etdiyi bir dövrdə bu təbii ki həm Amerikanın diqqətini bölür. Eyni zamanda fikir ayrılıqlarının əsas səbəblərindən biri ondan ibarətdir ki, bu Hamasa qarşı əks hücum İsrailin imicinə, reputasiyasına biraz təsir etdi və təzyiqlər yaratdı. Və bu da təbii ki Amerikaya da İsrailin müttəfiq olduğu üçün müəyyən qədər təzyiqlər yaratdı. Və elə məhz bu səbəbdən də Amerika Birləşmiş Ştatları İsraili inandırmağa çalışır ki, müəyyən pauzalar vermək lazımdır və müəyyən qədər limitləmək lazımdır bu müharibəni. Ona görə də artıq bir neçə gündür ki
humanitar pauza devam edir ve əsirlərin ve məhbusların değişikliği, yani geri gönderilmesi devam edir, başlayır. Tabii ki bunda Amerikanlar rolu büyüdü. Eyni zamanda ne kadar dikkat yayınsa da bu mövzudan, Rusya-Ukrayna müharibəsi de hal-hazırda gündemdedir. Ve esas mesele ondan ibarətdir ki, bir neçə gün sonra dövlət katibi Blinken Brüssel'e səfər edəcək ve orada NATO üzvlərinin xarici işlər nazirliyleriyle görüşəcək. Burada da Ukraynaya dəstək yeniden müzakirə olunacaq ve hətta ola bilər ki, dəstəyin artılması belə müzakirə oluna bilər. Eyni zamanda NATO rəsmiləri Ukraynanın müharibədən sonra NATO'ya qatıla bilmə ihtimalından danışıblar. Yəni bu məsələ ilə bağlı hələ ki ən böyük xəbər bundan ibarətdir. Noyabr ayı üçün Amerika Birləşmiş Ştatlarının gündəmində baş verən ən önəmli hadisələri sizə çatdırmağa çalışdıq. Qonağımız politoloq Johns Hopkins Universitetinin politoloqu Əli Məmmədovla müzakirə etdik məsələləri və Real TV-ni izləməkdə davam edin. Real TV-nin Amerika bürosu Nadirə Məmmədova.